Dağlıq Qarabağda atəşkəsə nəzarət üzrə birgə Rusiya-Türkiyə mərkəzinin ən qısa zamanda fəaliyyətə başlaması üçün hər iki ölkə arasında qəbul edilmiş memoranduma uyğun olaraq Azərbaycan və Rusiya ilə koordinasiya şəraitində lazım olan tədbirlər görülməkdədir. Bunu bugün Türkiyə Milli Müdafiə Nazirliyinin həftəlik yayımlanan görüntülü mətbuat bülletenində Nazirliyin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Şəbnəm Aktop bildirib. Diğer taraftan Ermenistan işgalinden kurtarılan bölgelerde kardeş Azerbaycan ordusuna destek sağlamak maksadıyla özel mayın arama temizleme birliğimiz tarafından mayın EYP arama ve imha faaliyetleri icra edilmekte, mayın el yapımı patlayıcı tespit ve imha ile patlayıcı madde keşif ve imha timlerimiz tarafından eğitimler verilmektedir. Azerbaycan'ın 44 gün devam eden tek vatan harekatıyla öz topraklarını Ermenistan işgalinden kurtarmasını bu vesileyle bir kez daha kutluyoruz. Türkiye olarak iki devlet tek millet anlayışıyla bugüne kadar kederde ve kıvançta yanında olduğumuz can kardeşlerimizin bundan sonra da yanlarında olmaya devam edeceğiz. Qeyd edək ki, noyabrın 10-da Azərbaycan, Rusiya və Ermənistan arasında qəbul edilən atəşkəs razılaşmasından sonra noyabrın 11-də Türkiyə və Rusiya müdafiə nazirləri arasında qəbul edilən memorandum çərçivəsində Dağlıq Qarabağda atəşkəsə nəzarət üzrə birgə mərkəzin yaradılması ilə bağlı qərar verilib. Mərkəz Ağdamda fəaliyyət göstərəcək.